Əlil Qadınlar Cəmiyyəti İctimai Birliği Bakı şəhəri, Gəncə şəhəri və Quba Xaçmaz bölgəsində əlilliyi olan qadın və qızların ictimai xidmətlərə çıxışının təkmilləşdirilməsi layihəsini həyata keçirir. Layihənin məqsədi əlil qadınlar və qızların əsasən də yoxsul ailələrdən, o cümlədən məcburi köçkün olanlar üçün ictimai xidmətlərin əl çatanlığını və keyfiyyətini daha da artırmaqdır. Layihədə nəzərdə tutulan istiqamətlər müxtəlif təşkilatların, əsasən dövlət təşkilatlarının, həmçinin qeyri-hökumət və biznes təşkilatlarının rəhbər işçiləri və xidmət personalı üçün əlilliyi olan qadınlar və qızlarla peşəkar ünsiyyət üzrə təlimlərin və məsləhətlərin hazırlanması və keçirilməsidir. Əlilliyi olan qadınlar və qızlara diqqət yetirməklə əlilliyi olan insanlarla peşəkar etik ünsiyyət üzrə praktiki təlimatın hazırlanmasıdır. Keçirilən tədbirin də elə məqsəd ondan ibarətdir ki, əlilliyi olan şəxslərə cəmiyyətdə, onların cəmiyyətin inteqrasiyasını, eləcə də onlara göstərilən davranışların necə həyata keçirilməlidir, necə aparılmalıdır, bu istiqamətdə layihələr həyata keçirilir və cəmiyyətə onların yenidən inteqrasiyası istiqamətində hansı layihələr görmək lazımdır və bununla bağlı müzakirələr aparılmaqdır. Və düşünürəm ki, bu müzakirələr həm kütləvi informasiya vasitələri üçün, həm də qeyri-hökumət təşkilatlarının nümayəndələri üçün əhəmiyyətli olacaq. Çünki burada bizim əsas məqsədimiz ondan ibarətdir ki, biz cəmiyyətdə sübut edək ki, əlilliyi olan şəxslər heç də cəmiyyətin digər fərdlərindən geri qalmır.